rejissor Agilim Quliyev təsir dairəsi proqramına qonaq olub. Proqramda narkotik aludəçisi olan Mirzəyə dəstək olan Agil ona bəzi məsləhətlər verib. Agilim Quliyev narkomaniyanın dünya yarandığı gündən mövcud olduğunu, bəzən isə insanların bu yoldan çəkinə bilmədiyini deyib. Ümumiyyətlə, biz narkotik haqqında elə danışırıq ki, güya bunu biz icad etmişik, amma belə deyil. Bu, insan yaranandan dünyada mövcuddur. Bu dərddən insan qırıla bilmir. Bundan uzaqlaşmağın müxtəlif yolları var. Gərək yada salasan ki, hansı emosional durumda buna əl atmısan. Yalnız öz iradənlə bundan çıxmalısan. Özünə inan, bu zaman yaxşı olar.